Dedik Bakı. Yenə buradayıq. Hər birinizi salamlayıram. Hər birinizə xoş gəlmisiniz. Dedik Bakı yenə buradadır. Və hər birinizdən ilk öncə ricam olacaq ki, bir hashtag yaradaq. Dedik Bakı buradayıq. Sizdən ricamdır. İlk öncə bunu rica eləyirəm. Və başladıq. 2010-cu ildə məncə artıq bizim bir görüntümüz yaranacaq. Biz Dedik Bakı başladıq. 2023 orada gördüyünüz bir sıralama var. 2023 qırılma mövzumuz. Qırılmadı. TEDx Bakı qırılma olaraq yenə səhnəyə gəldi. 2010-cu ildə ruhun dili ilə başladıq. Sonra gəncliyimiz, qadınlarımız, xarici, yəni dediyimiz, bizdən bərabər olan xarici düşüncəmiz, dəyişən tezliklərimiz, cavanometrikimiz, yüklənməmiz, yaddaşımız. 2015-ci ildə yaddaşla durduq. Və yaddaş artıq TEDx komandası olaraq biz TED-də bir yerə qədər yol gəldi və o yolu yaddaşda durdurduq. İndi və burada qırılma olaraq səhniyə gəldik. Nədir qırılma? Və hər birinizdən soruram, səhnədə bir şey dəyişibmi? Qırılma var mı səhnədə? Qırılmanı görən oldu mu? Əslində, bir şey qırıldı. Mən indi orada, əvvəl oradaydım, indi buradayam. Bu dairənin içi bu səhnədən ayrıldı. Bura meydan oldu. Və bugün biz bu meydanı TEDx Bakı olaraq, səhnə olaraq deyil, meydan olaraq insanımızı açdıq, düşüncəmizi açdıq, fikrimizi açdıq. Biz səhnə adamları olmadıq. 200 illik bir dönəm içərisində bizə səhnədə rol almağı öyrətdilər. Orada olmamızı istədilər, biz istəmədik. Sadəcə prosesin içində seyr etdik. Amma indi və burada, bugünkü vəziyyətimiz, bugünkü gəldiyimiz hal, o qırılmada artıq bir meydan yaratdı. Biz indi o meydanın içindeyik. Bu meydan bizim meydandır və bu meydanda biz səhnədə deyilik. Səhnədə olanlar bizim TEDx komandasının, TEDx Bakı komandasının daima TED-lə də bir problemi vardı. Çünki bizim səhnə üçün hazırlanan hekayələrimiz o dönəm bitdi. Orada gördüyünüz yaddaşdan sonraki dönəm, indi qırılma olaraq bura gəldik. Və buradayıq. Ora orada qaldı. İndi və burada qırılma. Nədən qırılma? Qırılmanı əvəz eləyə biləcək bir çox. Biz ingiliscəsini bunun düşündük, rusçasını düşündük, italyancasını düşündük. Nə edək? Amma dedik ki, biz ilk dəfə yenə öz dünyamızın, öz dilimizin içindən bir termin yaradacağıq. Bu başqa bir şeydir. Bu disruption deyil. Bu razrıv deyil. Bu qırılmadır. Və qırılma hər zaman meydanda içdən olan prosesdir. Üzdə olan proses deyil. Onun üçün də qırılmanı kimsə görə bilməz. Amma qırılmanı yaşayarıq, yaşarıq. Hər birinizə təşəkkürlər. TEDx Bakı komandası adından. Nə yaxşı ki, buradasız, nə yaxşı ki, bu meydanda bizləri və speakerlərimizi izləməyə gəldiniz. Bizim TEDx Bakı komandası olaraq bugün sizə təqdim edədiyimiz speakerlərin hər biri bir meydan istəyəcək. Hekayələrini, nəzəriyyələrini, düşüncələrini, həyatlarını bu meydanda anladacaqlar. Və onlar eyni anda sizlə bərabərdirlər. Burada, meydanda tamaşaçı yoxdur. Meydanda izləyən var.
ve bir yerde yaşayan var. Bu sahne değil. Bu başka bir şeydi. Her birinize bir daha teşekkür ederim.